We will talking about the Xocalı genocide, the bloodiest page of Karabakh war. Let's listen about this war crime from the eyewitnesses. Bu vəhşiliydi. Çox işgəncə verdilər. Yandırdılar, öldürdülər, əzab verdilər. 6-sından 27-sinə keçən gecədən danışacağım. Hər tərəfim cəsəddir, meyitdir, uşaq, qadın. Vurur, bax təpi ilə vurur. Mənim nə günahım vardı. In the world, no one had the right to end someone's life.